Hörmətli izləyicilərimiz, xəbərə keçməzdən əvvəl videonu bəyənməyiniz və kanala abunə olmağınız xahiş olunur. 31 may tarixindən başlayaraq Azərbaycanda metronun fəaliyyəti bərpa olunur. Bunu Prezidentin köməkçisi, Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdürü Şahmar Müslümov Nazirlər Kabineti yanında operativ qərargahın brifingində bildirib. O qeyd edib ki, metrodan istifadə zamanı insanlardan maska, məsafə və dezinfeksiya tədbirlərinə riayət edilməsi mütləq tələb olunacaq. ARB TV-nin sözbaz verilişinin növbəti qonağı müğənni Niyam Salan olub. Müğənni maraqlı açıqlama verib. Tək yaşamıram, mən də insanam. Sadəcə olaraq qadın mənim əsəblərimi cilovlaya bilmir. Ancaq yanımda bir kişi olmalıdır. Qadın adamı xırdaçılığa aparır. Kişi kişiyə nə isə deyəndə haradasa inanır, amma qadında elə şey yoxdur. İfaçı daha sonra aparıcının kiminlə ailə qurardı? Sualını cavablandırıb. Ailə məsuliyyəti daşıyan Aynur Dadaşovadır.